Möhtəşəmliyi hardan izləmək fərq etmir, əsas onu izləyə bilmək və istədiyini görməkdir. Sözümüzün canı var, veriliş boyu bundan xəbəriniz olacaq, hələliksə başlayaq. Dünən Bakı Olimpiya stadionunda Bakı 2015 ilk Avropa oyunlarının bağlanış mərasimi baş tutub. Bir-birindən maraqlı səhnələrlə zəngin olan tədbiri canlı-canlı izləməyə hamı can atıb. Bilet ala bilməyənlərə də çıxış yolu tapılıb, bulvarda qurulan monitorlarla mərasimi izləmək şansı. Bunu dəyərləndirənlərə daha bir sürpriz hazırlanıb, artıq təfərrüatı Ruslan Eldaroğlu'ndan eşidəcəyik. Onların bağlanış mərasimini Olimpiya stadionundan canlı izləyə bilməyənlərin arzusunu bulvar dairəsi reallaşdırdı. Açılış mərasimində olduğu kimi bağlanışda da Dənizkənarı Milli Park ərazisində iki böyük monitor quraşdırılmışdı ki, bu da paytaxt sakinlərinin ürəyincə idi. Dənizkənarına axşan şəhər sakinləri və paytaxt qonaqları 17 günlük idman bayramının festival xarakterli bağlanışını həmin monitorlar vasitəsilə seyr edirdi. Bunu bağımıza gətirirdi, ancaq çox sevinirik. Hamımız öyrənilərdir ki, belə gözəl möhtəşəm Azərbaycan diyarində möhtəşəm belə bağlanış və açılışın şahidi olduq. Sən üç hissləri keçirdin, yəni xoş təsirat qaldı Azərbaycan üçün. Oba yurdunun qonağı olan əcnəbilər də ilk Avropa oyunlarının təşkilindən çox razı görünürdü. İdman bayramının bağlanışını canlı seyr edə bilməyən turistlər də o alları yaşamaq üçün bulvar ərazisini tutmuşdular. Bu çox yaxşı proqrama birinci dəfə Azərbaycan bu gəlir. Çox yaxşı. Dünya bu Niçiyə Olimpiyatski igra sənim də bu yaxşı yoxdur. Azərbaycanın çox yaxşı Avropiyatski proqrama var. Bağlanış mərasiminin sonunda bulvara üstən şəhər sakinlərinin möhtəşəm atəşfəşanlıq gözləyirdi. Bu anı əbədləşdirmək istəyənlər isə sanki dəqiqələr sayırdı. Və sonda hər kəsin gözlədiyi o anlar reallaşdı. 17 gün Avropanın idman paytaxtı statusunu layiqincə daşıyan Bakı, qonaqlarını odlar yurduna məxsus şəkildə yola saldı.